Bir ali hədis indi mənim yadımə düşdü. İftar zamanı sahil ilə əli görüşdü. Evdə çörəyin əli usailə bölüşdü. Şahım bizə vermiş belə ibrət Ramazanda. Sən eyləmisən sailə diqqət Ramazanda. İftarı açaq, gözlərimiz doydu yeməkdən. Ac qalmaq olub bizdəki o niyyət ürəkdən. Vardır elə ev, heç xəbəri yoxdur çörəkdən. Ac kəsləri sən eylə ziyarət Ramazanda. Gizlənmiş olub, gör necə hikmət Ramazanda. Biz tox gəzirik, var ki müsəlman hələ acdır. İftara çörək tapmayıb, Allaha əl açdı. İnsan olanın bəs niyə insanlığı qaçdı? Əl tutmaq əlidəndir, nəhayət Ramazanda. Tapdın neçə əl tutmağa fürsət Ramazanda. Dillərdə gəzir, bizdə şuar, bizdə müsəlman. Dillərdə gəzir, bizdə şuar, bizdə müsəlman. Bir gün kasıbı eyləmədik biz evə mehman. Quran buyurur, bir ayı zəncirdədir şeytan. Allah ilə etdin mi ticarət Ramazanda? Kim üçün elədin, söylə ibadət Ramazanda? Bir ev ac olar, bir dənəsi toxdu, bilirsən. Toxlara verən ehsana ehsan mı deyirsən? Ac kəslər olan vaxtı sən axşamı yeyirsən. Ac kəslər olan vaxtı sən axşamı yeyirsən. Sən çəkməlisən indi xəcalət Ramazanda. Cavid, əməlin etdi kifayət Ramazanda. Cavid, əməlin etdi kifayət Ramazanda.